Dear President Johannes, dear Commissioner Simpson, dear guests, ladies and gentlemen, first of all, I'd like to welcome President of Romania, who is on official visit to Azerbaijan, and express gratitude for participation at today's important event. This once again demonstrates the importance Romania is paying to the issues related to energy security, and our future joint steps will be done in close coordination between our two countries, which are strategic partners. I also would like especially express gratitude to Madam Commissioner Simpson for continuous support to all our initiatives, for very efficient co-chairing of the Advisory Council of the Southern Gas Corridor, and for her contribution to successful implementation of this important project. Today we gather for the 9th time, and of course we have a lot to talk about, to review what has been done as we usually do, and of course the most important, to plan our future steps. A lot has changed in the world since the 8th Advisory Council of the Southern Gas Corridor, which was held here a year ago. The world has changed. Energy security issues became more and more important for every country. And as I usually said during the meetings, that energy security really is a matter of national security. And all what has been done by our joint efforts with respect to building new routes and engaging new sources now seems to be much more needed than ever before. And it was good that we did everything on time. We did not lose time, though there have been certain delays during the implementation of Southern Gas Corridor project. But in general, we were just very committed to complete it as soon as possible. And now, by the way, we already talk about expansion. Southern Gas Corridor was inaugurated only something more than 2 years ago, but already today we talk about expansion of TANAP from 16 to 32 billion cubic meters, and expansion of TAP from 10 to 20. So this really demonstrates the big need for alternative source of energy. This demonstrates the big need for continued diversification of energy supplies, and we are ready for that. So all what has been done by our joint efforts in previous years today is at our disposal, and our team is becoming bigger. We have more flags today in this room and more distinguished guests. There have been several important milestones last year which demonstrate our joint commitment to energy security. First of all, I'd like to mention the important document which was signed here in Baku between the President of the European Commission, Madame Ursula von der Leyen, and myself on strategic partnership in the field of energy, which was signed this July, and which actually is a clear roadmap for our future plans. So we plan by 2027 to double our gas export to Europe. And this is doable because we have resources, we have mutual political will, and we have a very high level of mutual trust. So one of the important factors of successful implementation of Southern Gas Corridor project, apart from all the technical and sometimes political issues to be resolved, is a high level of mutual trust, and I would even call it a mutual solidarity, when we immediately seeing that someone is in need, trying to support. And I think this good spirit of partnership should be a guidance for us in our future endeavors, especially now when, along with Southern Gas Corridor Advisory Council, we will have today the first Advisory Council on green energy.
Another important milestone was inauguration of interconnector between Greece and Bulgaria, which of course was generated by Southern Gas Corridor project and is to a certain degree its extension, which allowed us to start supply natural gas to Bulgaria and also consider expansion through that extension, through that interconnector to the neighboring countries. Of course, December was a remarkable month for energy security because of two important events. First, signing of agreement between Azerbaijan and Romania on gas supply, and the gas supply will start soon. So Romania joins the team of countries part of Southern Gas Corridor, and also signing an agreement on green energy development and transmission between Azerbaijan, Georgia, Hungary, and Romania, which will create additional synergy for our efforts and will actually open the new chapter in energy security. So these were important milestones, and if we talk about this year, this January, we signed the MOU between Azerbaijan and Hungary on gas supplies. So this even expands the number of countries members of our team. And all that is due to, first, a close political relationship between the countries involved, active coordination and efficient chairmanship by European Commission and Azerbaijan of our efforts, and also is a reflection of energy dialogue which have started and was formalized between the European Union and Azerbaijan, which embraces natural gas, electricity, hydrogen, green hydrogen, and I think this is a very unique and very efficient format for our cooperation. So as soon as the MOU with European Commission on increasing of gas supply to Europe was signed, we started in Azerbaijan to work actively to look for additional opportunities to supply more gas. Now, apart from expected production from new fields, which we expect, for instance, this year, and increase of production from existing Shahdanis field, which definitely is the case. We also work on energy efficiency domestically. We are working on a program of reduction of losses. We are working on the program of combination of our domestic needs with respect to electric energy and natural gas to save more gas, which we are using now to generate electricity in Azerbaijan for export. Our natural gas export is growing. In 2021, it was around 19 billion cubic meters. Last year, it was 22.6, and this year we expect 24.5. So that means that MOU with European Commission is successfully implemented. We not only increase the production, we increase export, and we expand the geography. And I'm sure that today the countries which are involved in this project will see and already see the benefit of it, and also it allows through different other connections and potential interconnectors to connect many more countries in Europe. And with respect to resources of natural gas, I many times already said that we have natural gas reserves which will be enough for us and our partners for at least 100 years. Today, we of course looking forward to have the first advisory council on green energy. The team is relatively small. We have 4 countries, but with the potential to grow.
because we think that not only governments but also companies will be interested in participation in this important initiative. At the first Advisory Council, of course, the conceptual issues must be addressed, how we will form our activity, what will be the responsibility of each country, how private companies can be involved, whether it will be a consortium of companies or each country will do its part of work on its sovereign territory. So these are all issues to be addressed and agree, because it's not only to produce renewable sources of energy from Azerbaijani offshore and onshore fields, and also to build a new transmission line to our border with Georgia, but also to build a cable under the Black Sea. Therefore, we need to properly structure our plans and see who can be potential investors. And of course, we are looking forward to continue our cooperation with international financial institutions. I'd like, taking this opportunity, to express gratitude to governments of countries which are our partners: Turkey, Georgia, Greece, Bulgaria, Albania, Italy, our new partners, Romania, Moldova, Hungary. Special gratitude to European Commission for continuous support and great leadership. Also like to express many thanks to the governments of United States and United Kingdom, also for continuous support of our initiative and providing a strong framework for broad cooperation, including investment opportunities and financing. The companies which are involved in this process, especially SOCAR and BP, two leading companies which have already strategic relationship for 30 years and at least 30 years to come, and leading financial institutions whose representatives are present today: World Bank, EBRD, ADB, EIB, Asia Infrastructure and Investment Bank, IFC. So all the leading financial institutions are with us, and we hope that we will continue our fruitful cooperation also in the areas of renewables. Today in Azerbaijan, together with our investors, Masdar and Aqua Power, we jointly implement two investment projects of solar and wind power generation, a total of 470 megawatt, and one project which is already in the pipeline with BP, which soon will start to be implemented on the liberated territories of Jabrail district of 240 megawatts. That will be a total of 710. And if everything goes according to our plans, within 1 year, 1.5 years, we will have this capacity, and that will save hundreds of millions cubic meters of natural gas for export. With respect to the plans for renewables, apart from what I already said, only with three major energy companies we have agreed and signed MOU and agreements to produce up to 25 gigawatt of renewable energy, offshore and onshore, solar and wind, Masdar 10, Fortescue 12, and Aqua Power today will be ceremony 2.5, additional to what has already been signed and being implemented. So this is really a huge potential. Therefore, when we are talking about Black Sea cable, we need to plan it in stages and also to coordinate it with demand in Europe, and of course to see a broad picture of our potential cooperation in the European continent, because I'm sure that
Romania and Hungary will not be the final destination for green energy. The potential of Azerbaijan green energy also is available. It has been already confirmed. Only offshore wind potential is 157 gigawatt. Onshore wind and solar 27. Up to 10 gigawatt of potential of wind and solar we have in the territories which we liberated something more than 2 years ago as a result of patriotic war. And also we have discovered a big potential in Nakhchivan Autonomous Republic. And now we are in the process of negotiations to evaluate the opportunity to build a 500 megawatt solar power station. And I think there'll be even more capacity. So this is what we have. Now we have already good records of achievements on gas distribution. We have signed an agreement on green energy. We should create a synergy between natural gas and renewables and look at it as a package. We have a strong political will, and also we have a good success story, because so far all the projects which we jointly implemented in different formats with different countries, whether it was Baku-Tbilisi-Ceyhan oil pipeline, Baku-Tbilisi-Erzurum gas pipeline, Southern Gas Corridor, all of them were successful. And I'm sure that our future plans to increase our presence with natural gas on the European continent and our future plans with renewables also will be successful. For that, we need to continue teamwork. For that, we need to continue to support each other. And I'm sure next time when we meet in Baku, next February, we will talk about new achievements. Thank you for your attention. Your Excellency, Mr. President, Zatəlləri cənab Prezident, Məşvərət Şurasının üzvləri adından sizə səmimi təşəkkürümüzü bildiririk ki, siz dərin və əhatəli çıxışınızı etdiniz. Bildiyiniz kimi, Məşvərət Şurası Cənub qaz dəhlizinin uğurlu istismarı fəaliyyəti üçün sizin təşəbbüslə yaradılmışdır və biz indi bunu genişləndiririk. Bugün bir daha biz sizin strateji planlarınız və dəstəyiniz sayəsində biz artıq yaşıl enerji sahəsinə qədəm qoyuruq. Bir daha cənab Prezident təşəkkür edirik. Rumıniya Prezidentinin iştirakı cənab Klaus Yohannis'in burada olması bizim bugünkü görüşümüzə xüsusi məna verir. Təbii qazımızı Rumuniyaya artıq ixrac etməyə başlayırıq və Rumuniya bizim strateji tərəfdaşlarımızdan biridir. Məhz yaşıl enerji sahəsində mən indi məmnuniyyətlə Rumaniyanın prezidenti Zatəlləri cənab Klaus Yohannis'e vermək istəyirəm. Buyurun cənab prezident, söz sizindir. Təşəkkür edirəm. Hörmətli Prezident İlham Əliyev, xanım komissar Kadri Simpson, hörmətli nazirlər, yüksək rütbəli rəsmilər və nümayəndələr. İlk öncə, Cənub qaz dəhlizinə həsr olunmuş belə bir mötəbər illik toplantısında çıxış etmək fürsətinə görə təşəkkür edirəm. Mən bugün sizinlə burada olmaqdan məmnunam və şərəf hissi duyuram. Bu, Rumıniyanın artıq 6-cı iştirakidir və mən Bakıya bizi dəvət etdiyinə və qəbul etdiyinə görə Prezident İlham Əliyevə xüsusi təşəkkürümü bildirmək istəyirəm. 2 il əvvəl istismara veriləndən sonra Cənub qaz dəhlizi şübhəsiz ki, özünü və o cümlədən Avropanın enerji təhlükəsizliyinin strateji əhəmiyyətini doğrultdu. Biz dəhlizin reallığa çevrilməsində müdrikliyini, siyasi iradəsini və qətiyyətini göstərmiş bütün şəxslərin səylərini alqışlayırıq. Dəhliz xüsusən bu vaxt daha böyük əhəmiyyət kəsb edir. Çünki Rusiyanın Ukraynaya qarşı təcavüzkar müharibəsi geosiyasi durumu kəskin şəkildə dəyişdi. Bu baxımdan
Xüsusən də əgər biz enerji təhlükəsi haqqında danışdıqda bu belədir. Bu baxımdan Avropa İttifaqı və üz dövlətlər etibarlı olmayan qaz təchizatından asılılığı kəskin şəkildə azaltmaq üçün həlledici addımları atdılar. Çünki həmin qaz təchizatının geosiyasi dəyəri sadəcə çox baha başa gəlir. Azərbaycan kimi etibarlı tərəfdaşlara doğru götürülmüş bu strateji kurs uzun müddət Rumıniya tərəfindən təşviq edilib. Biz 2009-cu ildə istismara verildikdən sonra Rumıniya və Azərbaycan arasında strateji tərəfdaşlığın faydasını bir yerdə gördük. Avropanın enerji suallarına cavablar həmrəyliyi, regional əməkdaşlığı və mənbələrin və nəql yollarının şaxələndirilməsini nəzərdə tutur. Çünki Cənub qaz dəhlizi kimi layihələrini əhatə edən prinsiplər məhz bunlardan ibarətdir. Xanımlar və cənablar, 2022-ci ildə biz görünməmiş enerji çağırışları ilə üzləşdik. Qazın çatışmaması və ya münasib əlçatan qaz təchizatının olmaması, qiymətlərin dəyişkənliyi və bazarda qeyri-sabitlik baş verdi. Bu çağırışlar kompleks siyasəti və tənzimləyici qaydaları tələb edir. Avropa bazarına Xəzər qazının olması barədə Prezident Əliyev tərəfindən Azərbaycan adından şəxsən verilmiş təminatlar bazarlar üçün ən çətin anda çoxdan tələb olunan sabitlik və proqnozlaşdırmanı təmin edə bildi. 2022-ci ilin iyulunda Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun imzalanması Cənub qaz dəhlizinin Avropa İttifaqının şaxələndirmə strategiyasının əsas komponenti kimi rolunun gücləndirilməsinə yol açır. Lap öncədən Rumıniya Avropanın enerji tələbatlarını qarşılatmaqda Azərbaycanı və Cənub qaz dəhlizinə mühüm töhfəsini verdi və bunu etiraf etdi. Rumıniya, Mərkəzi və Cənub-Şərq Avropada yeni bazarlara doğru dəhlizin inkişafına və genişləndirilməsinə yönəlmiş səylərə qoşulmaqda öz davamlı öhdəliyini qeyd etdi. Və biz artan milli istehlakımızı əhatə etmək üçün Xəzər qazının əlavə həcmlərinin alınmasında çox maraqlıyıq. Xanımlar və cənablar, son illərdə mənim ölkəm qaz tranzit imkanlarının inkişafında və qonşu ölkələrlə bağlantının yaradılmasında xeyli sərmayələr yatırıb. İlk olaraq biz tamamilə yeni nəql olunma infrastrukturunu Rumıniya ərazisində yaratdıq. Bu Brua qaz boru kəməridir və həmçinin Bolqarıstan və Macarıstanla müvafiq qaydada interkonnektorların daha da təkmilləşdirilməsini tamamladıq. İkincisi, Rumıniyanın Transqaz şirkəti Yunanistan, Bolqarıstan və Macarıstanda olan qaz nəql sistemi operatorlarla öz səylərini birləşdirərək Şaquli dəhlizin inkişafına çalışdı və beləliklə 2022-ci ilin dekabrında 4 şirkətlə imzalanmış anlaşma memorandumu və Cənub və Mərkəzi Avropa arasında Rumıniya vasitəsilə qaz axınının iki istiqamətdə getməsini təmin edəcəkdir. Bu da bütöv regionun enerji təhlükəsinə töhfə verəcəkdir. Üçüncüsü, 2022-ci ilin yanvar ayında Rumıniyanın nəql məsələsi ilə məşğul olan operator sərmayələri yatıraraq Trans-Balkan qaz boru kəmərini məhz əks axın istiqamətində istismara verdi. Bu da Azərbaycandan Türkiyə, Bolqarıstan və Rumıniya vasitəsilə qaz həcmlərinin alternativ təchizat marşrutudur və həmçinin digər bazarlara da çıxışı təmin edir. Və həmçinin mən Rumıniya üçün digər vacib bir layihəni qeyd etmək istəyirəm. Bu da bizim strateji tərəfdaşlarımıza aiddir, Moldovaya aiddir. Çünki biz Kişinyov paytaxt şəhərinə
məhz qazın təchizatına gəldikdə bizim razılaşmamız 2020-ci ilin oktyabrında oldu və bu əslində Moldovanın illik istehlakını təmin etməyə əlavə imkanlar yaradacaqdır. Yekun olaraq bütün bu davamlı səylər və Rumıniyanın yatırdığı sərmayələr Cənub qaz dəhlizinin yeni bazarlara, Cənub-Şərq Avropada və Mərkəzi Avropada genişləndirilməsinə imkan yaradır. Bu, əslində çox uduşlu vəziyyətdir. Hər iki tərəfdən Azərbaycan öz təbii qazının ixracatını şaxələndirir və Avropanın enerji təhlükəsinin gücləndirilməsi töhfə verir. Hörmətli iştirakçılar, təbii qaz əslində dekarbonlaşma prosesinin böyük dəstək verən bir haldır və Avropa İttifaqında Rumıniya fəal şəkildə təbii qazın və nüvə enerjisinin yaşıl enerji sahəsinə daxil edilməsini təşviq etmişdir və bununla iqtisadiyyatlar karbondan azad oluna bilər və bunun sayəsində uzun müddətdə təbii qazın Avropa İttifaqında istifadə edilməsi iqtisadiyyatı gücləndirəcək. Hal-hazırda Rumıniya karbohidrogenlərin hasilatından və onların işlənilməsində öz rolunu oynayır. Qara dənizdə bununla bağlı yataqlar var. Lakin bundan əlavə 2026-cı ildə, 27-ci illərdə həcmlər olacaqdır və Rumıniya bir mənalı olaraq Avropada iqtisadiyyatların daha da güclü olmasını təmin edəcəkdir ki, və həmçinin qeyd etmək istəyirik ki, bizim regionda əməkdaşlıq çox güclüdür və əslində mövcud olan potensial və transsərhəd əməkdaşlığa aid olan infrastrukturunun inkişaf etdirilməsi gündəlikdədir. Bu baxımdan biz yaşıl enerji sahəsində onun nəqli ilə bağlı Azərbaycan, Gürcüstan, Rumıniya və Macarıstanla bağlanmış həmin razılaşma önəmlidir və 2022-ci ilin dekabrın 17-sində Prezident Əliyevin Buxarestdə səfəri zamanı bu imzalandır və bunun sayəsində Qara dəniz vasitəsilə çəkiləcək elektrik kabel daha güclü Avropa enerji çərçivəsini, təhlükəsizliyini imkan yaradacaqdır və bu həmçinin sizin planlarınızın həyata keçirilməsində, iqtisadi rifahın təmin edilməsində, təhlükəsizliyi və iqlim sahəsində müvafiq tədbirlərin görülməsinə Avropa üçün və bizim tərəfdaşlarımız üçün imkan yaradacaqdır. Xanımlar və cənablar, Avropa İttifaqı ilə və onun üz dövlətləri arasında enerji əməkdaşlığı bir tərəfdən, Azərbaycan isə digər tərəfdə bunun strateji prioriteti var və bundan əlavə əslində bazarın məntiqi fəaliyyəti də tələb olunur. Mən sizi əmin etmək istəyirəm ki, mənim ölkəm regional əməkdaşlığa güclü və davamlı dəstək verəcəkdir ki, biz qarşımızda olan ümumi çağırışlara dayanıqlı həll yollarının tapılmasında biz səylərimizi göstərəcəyik ki, enerji təhlükəsizliyi daha da güclənsin. Təşəkkür edirik. Təşəkkür edirəm, cənab prezident, sizin verdiyiniz güclü dəstəyə görə təşəkkür edirəm. Layihələrimizi dəstəkləyirsiniz və biz Rumıniya ilə enerji əməkdaşlığımızı çox yüksək dəyərləndiririk. İndi isə mən Avropa Enerji Üzrə Komissarı və Məşvərət Şurasının həmsədri xanım Kadri Simpsona söz vermək istəyirəm. Buyurun xanım, söz sizindir. Çox sağ olun, hörmətli Prezident Əliyev, hörmətli nazirlər, xanımlar və cənablar. Bugün Bakıda olmaqdan olduqca məmnunam. Biz iki mühüm münasibətlə bura toplaşmışıq. Cənub qaz dəhlizinin Məşvərət Şurasının 9-cu nazirlər toplantısı və yaşıl enerji üzrə yeni Məşvərət Şurasının fəaliyyətinə başlamasını qeyd edirik. Bugün apardığımız müzakirə enerji bazarlarının qlobal səviyyədə dəyişməsi şəraitində baş tutur. Qlobal artım risk altındadır, enerji təhlükəsizliyi isə
bizi düşündürən birinci məsələdir. Bu səbəbdən bugün keçirilən Məşvərət Şurasının toplantıları mühüm fürsət hesab olunur və bizə göstərir ki, Avropa İttifaqı, Azərbaycan və tərəfdaş ölkələr enerji təhlükəsizliyinin və bazarda sabitliyin təmin edilməsində birgə çalışırlar. Biz həmçinin uzun müddətli, dayanıqlı enerji tərəfdaşlığın əsaslarını qoyuruq. Bu tərəfdaşlıq bərpa olunan enerjiyə və enerji sistemlərimizin daha sıx bir-birinə bağlı olmasından söykənir. Avropa İttifaqı və Azərbaycan artıq çox yaxşı əməkdaşlıq edirlər. Enerji sahəsində strateji tərəfdaşlığa dair bizim yeni anlaşma memorandumumuz Cənub qaz dəhlizinin rolunu həm Avropa İttifaqı, həm Azərbaycan üçün gücləndirdi və onun genişlənməsinin dəstəklənməsi məqsədi ilə ümumi qətiyyətimizi nümayiş etdirdi. Rəqəmlər göz qarşısındadır. Cənub qaz dəhlizi boru kəməri ilə Avropa İttifaqına qaz təchizatı 2021-ci ildə 8,1 milyard kubmetrdən 2022-ci ildə 11,4 milyard kubmetrə çatmışdır. Bu artım Avropa İttifaqına qaz təchizatının şaxələndirilməsi, onun təhlükəsizliyi və sabitliyinə böyük töhfə verərək mühüm rol oynamışdır. Trans-Adriatik boru kəmərində aparılmış sonuncu mütləq sınağın nəticələri hazırki buraxma qabiliyyətinin 2 dəfə artırılmasına xəbər verir. Qaz təchizatı sahəsində Azərbaycan ilə Avropa İttifaqı arasında artan əməkdaşlıq bizim diplomatik fəaliyyətimizin artımı ilə üst-üstə düşür. Həmin qarşılıqlı qətiyyət bu böhranı iqtisadi imkanlara çevirəcək. Biz həmçinin bu tərəfdaşlığın gələcəkdə bizi hansı səviyyədə aparacağını bilməliyik. Sıxılmış maye qaz təchizatını artırdığımız halda Cənub qaz dəhlizi Avropa İttifaqına boru kəməri ilə təchiz edilən qazın az sayda sabit və rəqabətçil mənbələrdən biri kimi qalacaqdır. Bu həmçinin Azərbaycanla birgə qüvvələrini birləşdirmək üçün Xəzər bölgəsində digər tərəflər üçün potensial qaydada iqtisadi fürsətdir. Sizə yaxşı məlumdur ki, Avropa İttifaqı həmçinin enerjiyə tələbatın məhdudlaşdırılması və bərpa olunan enerjinin artırılması üzərində çalışır. Bununla belə, biz qazımızın əvvəlki əsas təchizatından uzaqlaşaraq Avropa İttifaqının əvəzləmək istədiyi qazın bütöv həcmi onu göstərir ki, etibarlı təchizatçılardan gələn təbii qaz tələbatı artırmaqda davam edəcəkdir. Bərpa olunan enerjiyə marağımız o deməkdir ki, biz qazdan başqa digər enerji mənbələri üzərində etibarlı tərəfdaşlarımızla əməkdaşlığımızı genişləndirmək istəyirik. Yeni yaşıl enerji Məşvərət Şurasının fəaliyyətə başlanması həmin yeni istiqamət üzrə bugün tərəfdaşlar arasında razılığın olmasını aydın şəkildə göstərir. Dayanıqlı enerji gələcəyinin formalaşdırılması böyük sayda alət və vəsaitlərdən istifadəni nəzərdə tutur. Avropa İttifaqının bərpa olunan enerji daha böyük pay götürə biləcək bazarının qurulmasına böyük təcrübəyə malikdir. Keçmişdə qalan bir neçə çətin illərə baxmayaraq elektrik enerji şəbəkəmiz özünü sabit və müqavimətli olduğunu göstərdi. Biz bu sahədə biliklərimizlə bölüşməkdən məmnun olardıq. Əlbəttə, bir-biri ilə qarşılıqlı əlaqədə olan bazarlar və tərəfdaş ölkələr bu prosesin əsas hissəsidir. Azərbaycanda bərpa olunan enerjinin, xüsusən də dənizdə külək enerjisinin istifadə edilməmiş potensialı yaxşı məlum olan faktdır. Buna görə Azərbaycan Avropa İttifaqına bərpa olunan enerji və hidrogenin ixracatçısına çevrilmək potensialına malikdir. Bizim Avropa İttifaqı enerji naminə proqramımız bərpa olunan enerji güclərinin qurulması və şəbəkəyə qoşulmasında gücləndirmək üçün Azərbaycanı artıq dəstəkləyir. Avropa İttifaqı masa üzərində öz know-how-nu, texnologiyasını və özəl sərmayələri qoyur. Bildiyiniz kimi, bərpa olunan enerji məsələnin yalnız bir hissəsidir. Enerjiyə qənaət həmçinin təchizat təhlükəsizliyinin gücləndirilməsi və dekarbonlaşmanın təmin edilməsi məqsədi ilə göstərdiyimiz səylər üçün açardır. Yeni anlaşma memorandumu ilə biz gündəliyin bütün istiqamətlərdə irəliyə doğru aparmaq üçün Azərbaycanla birgə işin davam etdirilməsini səmimiyyətlə arzulayırıq. Xanımlar və cənablar, nazirlər, hörmətli Prezident Əliyev, ümumi iqtisadi rifah və geosiyasi sabitlik bir-biri ilə sıx bağlıdır. Vətəndaşlar
enerji sahəsində əməkdaşlığımızdan yararlanacaq. Mən çıxışımı sadəcə Cənub qaz dəhlizinin gələcəyinə aid müsbət nəticə ilə bitirmək istəyirəm. Eynilikdə mən yeni yaşıl enerji Məşvərət Şurasında bərpa olunan enerji naminə çalışmaq üçün enerji əməkdaşlığımızın səmiyyət arzulayıram. Bugün sizin hamınıza məhsuldar müzakirə arzu edirəm. Sağ olun. Hörmətli komissar Simpson, sizin dəyərli çıxışınıza görə təşəkkürümü bildirirəm. Biz Cənub qaz dəhlizinin rolunun vacibliyini sizin çıxışınızda gördük. Bununla bizim giriş sesiyamız başa çatır. Hörmətli cənab prezidentlər, çox sağ olun ki, bugün bizimlə burada oldunuz.